Bacılarım, qardaşlarım, bu vəhşiliyə göz yummayaq, kimsəsizlərə ümid əl uzadaq, yoxsullara kömək edib Allah qatında ərk olaq. Ey qəlbi nurla dolu qardaşlarım, bacılarım, az çox deməyək, yardım istəyən əli boş qaytarmayaq. Qonşusu ac qala-qala özü tox yata qafillərdən olmayaq. Yoxsullara yardım qədərləri siz də qatil edin. Allah ürəyinizi görünməsin. Hidayət müəllim. Hə, Mərdan, geliyorum xoş xəbəri. 1 milyon hesabınıza keçirildi. Bu cahil insan olandan sonra bu qarım çox yekədəcək, mey Mərd? Bunun nəticəm səfirləri sağlayın. Mərdən, sən get. Oldu, Mərdən. keyfim vaxtı gəldi.